Azərbaycan açıq mən deməliyəm ki, hüquq müstəvisindən çıxıb. Hüquq müstəvisindən çıxıb. Mən burada bunu deyirəm, səslənirəm, xalqım da eşitsin, bu dövləti idarə edənlər də agah olsunlar ki, biz bunu bilirik, xalq bunu bilir və dünya bunu görür. Nə baş verir Azərbaycanda? Azərbaycan bir dövlət olaraq hüquq müstəvisindən çıxıb. Bu dövlət yazılı qanunlardan daha çox heç kimsə məlum olmayan tapşırıqlarla, sifarişlərlə, varlığının zorluğunun zoru ilə idarə olunan bir məmləkət halına gəlir. Məsələ ondadır ki, Azərbaycanda qanundan kənar hakimiyyət var. Xalqın iradəsinə söykənməyən, xalqın iradəsindən asılı olmayan hakimiyyət var. Ona görə də keçən dəfə söhbətimizdə dedim, hər seçkidən sonra bu hakimiyyətin bu xalqa olan nifrəti daha da artır. Niyə? Çünki qutudan onların üzünə püskürən nifrəti görürlər. Hər seçkidə. Çünki bu xalq bunları daha çox saxtakarlığa məcbur edir. Seçkin nəticələrini daha çox saxtalaşdırmağa məcbur edir. Çünki xalq bunlara səs vermir. Ona görə də xalqdan asılı olmayan, xalqın iradəsini nəzərə almayan hakimiyyət də sabah belənsə hərəkətlər edir. Adamların vəhşi dəstə evini sökdürürlər yerə, pul vermirlər. Biz Azərbaycan qanun müstəvisindən, hüquq müstəvisindən çıxıb fermer saxlamaq üçün bir adam torpaq almış 100 hektar. O adamın başına elə oynaşdılar ki, adam infarkt oldu, öldü. And olsun Allah. Adam o dərddən öldü. Adamın başına elə oynaşdılar ki, torpağını aldılar, süründürdülər, məhkəmələrdə bacı olsun ilə qohumlarını üzbəüz qoydu, deyinədilər. O başdır adamısın. Qanunsuz qərarlarla məhkəmələrdə də başdır müdafiə elədi. Adamın torpağı əlindən aldı, adam dərddən öldü. Bu şeylər təkrar olunub, son 20 ildə olunacaq bundan sonra da ta o vaxta qədər ki, ey mənim əziz xalqım, xanımlar və bəylər, əziz dostlar, bu vəziyyət o vaxta qədər davam edəcək ki, xalq bir nəfər kimi başa düşsün ki, onu kimlər necə və niyə belə idarə edir və nə etmək lazımdır. Əl-ələ verib hamı hərə öz yerində, öz postunda etirazını bildirməlidir. Fəhlə fəhlə kollektivində, məhz məhz kollektivində, bilmirəm, hüquq mühafizə orqanı öz iş yerində, məmur öz iş yerində, məmurlar və bu ölkədə rüşvət xorluğundan çörək yiyənlər, arvad uşağını rüşvət və haram çörəklə bəsləyənlər bir şey bilməlidirlər ki, bu gəmi Azərbaycan adlı gəmi hamımızın gəmisidir. Bu batanda hamı batacaq. Bunun dibini belə deşmək. Mən tez də bunu təkrarlayıram. Sevgili Peyğəmbərimizin sallallahu aleyhi ve sellemin gözəl bir hədisi var. Deyir, gəminin dibini deşənləri seyr edənlər özləri də qərq olacaqlar. Ay milyon yığanlar, mənim bir evim batacaq, sənin 10 evin, o birisinin 1000 villası batacaq. Adam nə qədər az göz olar, nə qədər haramzad olar, adamın nə qədər, sən nə qədər ehtiyacın var sənin, nə baba yığmışsan, nə tez cavab basa çatar bütün nəsil və nəsil var. Nə qədər alçaq adamlarsınız siz ki, bu qədər oğurluq elinizi doymaq bilmirsiniz. Bir ətrafınıza baxın. Adamlar ölür azından. Adamlar normal qidalana bilmirlər. İş yerləri yox. Kızlarımız hələ gedib cihaz ala bilmir. Oğlanlarımız pulsuzdan evlənə bilmirlər. Kasıb ailələrimiz var ki, savadlı uşaqları var. Girir universitetlərə pulsuzdan oxuya bilmirlər. Təhsil ala bilmirlər. Siz bu xalqa niyə bu düşmənçilik edirsiniz? Bu dövlət hər cür yolla fırıldaqla çalışır ki, Azərbaycan xalqının son tikəsini ağızdan alsın. Onun qanunu haqqını ona verməz. Çünki onları xalq seçmir. Çünki onları siz seçmirsiniz. Onları kukla kimi. Sözün əsl mənası kukla kimi icra hakimine qoydular ora. Safları da icra hakiminin əlindədir. Qalx dur, otur dur, oyna oynama. Oxu oxuma. Budur. Bələdiyyələr formal olaraq fəaliyyət göstərir. Əbülfəz rəhmətli Elçi bəyin vaxtında bu dəniz qırağı sahil boyu torpaqların eni 250-300 metr idi. Heydər Əliyev gəldi, onu elədi 120-150 metr. İləməli onu elədi 20-50 metr. Dənizə bir vedrə su tökməyən, Allahın bu millətə verdiyi dənizi
bizim azcöz memurla işgal edipler. Bunlar Ermeniden de pistiler, onu bilirsiniz. Ermeni bu kadar korkulu değil. Ermeni açık silahla gelir üstümüze, biz bilir ki düşmendi, hardan hüzum gelecek, hardan müdafi olmalı. Azerbaycan'ın memurları, bu iyi hakimiyet, size məxsub olan, xalqa mənsub olan Allah'ın verdiği bu suyu, bu sahil torpaqlarını 20-50 metre kadar gelip zəbt edibler. Hatta dənizə giribler. Qaradağda gelin bir baxın yolu sağına, gedəndə soluna baxın. Giribler dənizə, torpağın, suyun içine. Suyu da səbərləyiblər. Dənizə, sahilə getmək yolu koymuyorlar. Mən heç bir şübhəm yoxdur. Heç bir şübhəm yoxdur ki, bu dövlətdə günlərin bir günü normal, qanuni, xalqın iradəsinə sökənən, xalqın iradəsi ilə, yəni sizin səsbərlinizlə formalaşan bir hakimiyyət qurulacaq və bu məsələlərə mütləq baxılacaq. Mütləq. Ay o yerlərdə evdikənlər. Çox belə qızışmayın. Bir balaca tamahınızı cilovluyun. Çox böyük ziyan çəkəcəksiniz. Çox böyük. Geç tez sizdə bu hesab sorulacaq. Atozun, babozun, özünüzün də bir istəkən su tökmədiyiniz dənizin suyunu zəbt eləməyə haqqınız yoxdur. Bu Azərbaycan xalqının sərvətidir. Azərbaycan xalqı sudan, o sahildən istədiyi qaydada, istədiyi vaxt istifadə etmək yoxuna malikdir. Amma yalan deyirlər, aldadırlar acaba. Ayılın, bilin. Bunlar haram yeməklə məşğuldurlar. Siz bu xalqın haqqını yedikcə, tapdaladıqca, o insan saymadıqca, bilin. Ola bilər ki, bugün qorxusundan mı, nədənsə, içindəki əsl münasibətini sizə büruzə verməz. Ancaq inanın mənə, Allah uzaq eləsin. Şərait dəyişsə, Suriyada kimi, Libyada kimi, İrandakı kimi, Allah uzaq eləsin. Şəxsən mən bir Azərbaycanlı kimi vətənimi belə görmək istəmirəm. Amma Azərbaycan məmurları çox böyük həvəslə, çox böyük vəhşiliklə bu xalqı, bu dövləti aparırlar qana, qarşı durmaya. Durun, nəfəs alın. Adamlarla belə rəftar eləmək olmaz. Adamların haqqını özlərinə verin. Adamların mülkiyyətinə əl vurmayın. Mülkiyyət toxunulmazdır. Allah və qanun tərəfindən qorunur. Cənab Prezident, bir çox məmurların harın həyə keçirməsi naminə siz vətəndaşların haqların pozulmasına göz yummayın. İnanın mənə, sabah o məmurlar sizi bu meydanda tək qoyacaqlar. Bunu mən sizə Qurban Məmmədov Cəlal oğlu kimi deyirəm. Bu məmurlar sizi o meydanda tək qoyacaqlar. Amma bu xalqı üz döndərib, bu xalqı qucaqlasaq, bu xalqın haqlarını qorusaq, bu xalq sizi o məmurlardan qoruya bilər. Başqa heç kim. Bir Allah, bir də bu xalq. Ona görə də mən buradan cənab prezident sizə müraciət edirəm. Xahiş edirəm, haram. Sən pulu qazanıb rahat yiyə bilməzsən. Vətəndaşın pulunu vaxtında verin, zəhmət çəkin. Mən burada müraciət edirəm bu firma ev tikənlərə, Bakının rəhbərliyinə. Zəhmət çəkin, əvvəl ev tikin, bina tikin. Vətəndaşlar əvvəl hazır binanı götürün, qupçasını verin, sonra evin sökün. Yoxsa sən çıx kiyədə qal. Hə, yaz gələr, yonca yiyərsən. Ya han, ya eşək məsələsi üzr istəyirəm. Belə şeylə uzaq getmək olmaz. Ən azı hüquqlarınızı biləsiniz ki, bu zalimlərin qarşısında özünüzü müdafiə edə biləsiniz. Lazım gəlsə birləşə biləsiniz. Evləri sökülənlərin bir deyək, dərnəyin yaradın, birliyin yaradın. Sanma toparlanmalıdır bir yerə. Bak bilin, biz birləşmədikcə, biz gücümüzü bir yerə qoymadıqca, hər ağzın bir yerə tutub, nə hər bir təşkilatda birliklə üz istəyirəm, şovu çıxar, dalaşdıqca bizim gələcəyimiz olmayacaq. Bu hakimə düzəlməyəcək. Bak bunu bilin. Əgər fəal müqavimət, direniş olmasa, oğru oğurluğundan əl çəkməyəcək quldurluğundan. Bunu bilin. Ona görə də kimin gücü var sözünlə, yazısı ilə, nə bilim nə ilə, səsi ilə, susmağı ilə heç olmasa müqavimət görsə, susmağı ilə yaltaqlanmasın, yalandan çəpi çalmasın, alqışlamasın, tərifləməsin boş yerə. Bu məmləkətdə şair şairin başını istəyir. Vəkil vəkilin başını ərmağan eləyir. Arvad uşağına alt paltarını başqa kişilərin pulu ilə almaq üçün. Almaq naminə.
arvadına kızına haram yedirtmək naminə, evinə haram soxmaq naminə öz həmkarlığının başını kəsir. Satır, qurban verir onu. Mən 1998-ci ildə həbs olunanda məni vəkillər kollegiyasından çıxartdılar. 2003-cü ildə çıxdım azadlığa. Bərpa olunmaq istədim. Məni Azər Tağyev ora buraxmadı. Murtuz Ələsgərovun oğlu Fuad Ələsgərovun tapşırığı ilə. Çünki özü bundan etiraf edir. Bir nəfər vəkil Qurban Məmmədovun haqqı pozulur deyə etiraz eləmədi. O cümlədən də mənim dostum Aslan İsmailov, Namizəd Səfərov, başqaları və s. Aslan İsmailovu çıxartdılar. Bir vəkil etiraz eləmədi ki, mən Aslan İsmailovun, Qurban Məmmədovun qanunsuz olaraq çıxarıldığı bir kollegiyada olmaq istəmirəm. Ənnağı Hacı Bəyini İntiqam Əliyevi vəkilliyə buraxmadılar. Bir adam etiraz eləmədi. Namizə Səfirovu çıxartdılar, Lətfə xarımı çıxartdılar, heç kim etiraz eləmədi. Bir yazısını tutdular, bir yazısı etiraz eləmədi. Qələmin sındırmadı ki, mən belə bir birliyin üzv olmaq istəmirəm. Jurnalisti tutdular. İki dənə jurnalist qalxıb ayağa demədi ki, mən sındırıram bu qələmi, işlətmirəm bu ölkədə, əgər bir jurnalist hüququ pozulursa. Bu qədər siyasi məhbus var, xalq susur. Hamı öz növbəsini gözləyir. Amma millət olaraq, adam olaraq biz qonşumuzda haqqı pozulan vətəndaşın hüququnu qorumağa qalxsaq, öz hüququmuz pozulmaz vaxtı gələndə.